Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. NATO Rusya ile sərhəddə 300 minə qədər əsker yerleştirməklə şərq cinahında qruplaşmasını gücləndirməyi planlaşdırır. Report haber verir ki, bu barədə Politico qəzeti məlumat yayıb. Qəzetin yazdığına görə bu sayda əsker Polşa, Norveç və Baltikyanı ölkələrdən formalaşdırıla bilər. Alyansa daxil olan ölkələrin müdafiə nazirləri yaxın həftələrdə təşkilatın regional müdafiəsi ilə bağlı düzəliş edilmiş planı təqdim edəcəklər. Belə ki, Rusiyaya qarşı daha çox qoşun və canlı qüvvəyə ehtiyac var. Söz gedən plan iyulun 11-12-sində Alyansın Vilnius'da keçiriləcək sammitində razılaşdırılmalıdır, məqalədə deyilir. Politico vurğulayıb ki, NATO ölkələri bunu etmək üçün hərbi xidmətə çağırış səylərini gücləndirilməli və müdafiə xərclərini artırmalıdır.